Aprelin 26-da Azerlight markalı neftin bir bareli 75 dollara satılıb. Bu il 69'dan %89 dollarla start götürmüş Azerlight ilin əvvəli ilə müqayisədə 5'dan %11 dollar bahalaşıb. Bu isə büdcə qiymətindən 30 dollar artıqdır. Azərbaycanın 2018-ci il büdcəsində neftin qiyməti 45 dollar hesablanıb. Buna səbəb bir neçə ildə neftin qiymətinin enmələridir. Son 5 ildə qara qızılın qiyməti ən yüksək həddə 2014-cü ildə olub, 104 dollar. Sonraki illərdə kəskin azalmanı müşahidə etdik. 2015-ci ildə 54 dollar, 2016-cı ildə 41,9 dollar və 2017-ci ildə 54,5 dollar olan qara qızılımız bu il öz nüfuzunu qaytarmağa başlayıb. İlin əvvəlindən Azerlight markalı neftin orta qiymət göstəricisi 69 dollar olub. Bütün bunlara uyğun olaraq büdcə daxil olmalarında da artım müşahidə edilir. Əgər 2016-cı ildə neftdən gələn gəlir 5,1 milyard dollar idisə, ötən il 1,2 milyard dollar artaraq 6,3 milyard dollar təşkil edib. Bu ilin 2 ayında neft gəlirlərinin 2 milyard dollardan çox olduğunu nəzərə alsaq, ilin sonuna qədər bu rəqəmin 8 milyard dollara yaxın olacağı proqnozlaşdırılır. Bu isə ötən ilki dövrlə müqayisədə 1,5 milyard dollar artıq gəlir deməkdir. Neft bazarında son vəziyyət göstərir ki, Azərbaycanın bu məhsulun satışından gəlirləri cari il ərzində nəzərdə tutduğundan xeyli yüksək olacaq. Adətən neftin qiyməti büdcədə nəzərdə tutulan məbləği üstələyirsə, büdcəyə yenidən baxılır və onun xərcləri artırılır. Neft Araşdırmaları Mərkəzinin rəhbəri İlham Şaban bunun izafi xərcləmələrə gətirib çıxardığını deyir. Onun sözlərinə görə, bu ilin 20 milyardlıq büdcəsi ilə daha çox iş görməyə çalışılmalı, neftdən gələn əlavə gəlir başqa istiqamətə yönləndirilməlidir. Neftin 45 dollardan yuxarı olan hissəsi gəlir, yəni profisit yaranan hissəsi, o neft fonduna hesab edirəm ki, yönəldilməlidir və o artıq qalan hissə, büdcənin kəsirlərinin bağlanmasına və digər layihələrin, sonradan yaranacaq layihələrin, yəni adlı bir layihələrin icra edilməsi fonunda həyata keçməlidir. OPEC 2016-cı ilin noyabrın 30-da Viyanada neftin qiymətinin sabitləşməsi məqsədi ilə hasilatın oktyabr ayı səviyyəsindən gündəlik 1,2 milyon barel azaldılmasına dair razılığa gəlib. OPEC üzvü olmayan 11 ölkə 2016-cı il dekabrın 10-undan öz hasilatlarını yekun olaraq 558 min barel, o cümlədən Azərbaycan gündəlik 35 min barel azaltmağa razılaşdırılıb. Neft hasilatının azaldılmasına dair sazişin müddəti 2018-ci ilə dək uzadılıb. Azərbaycan ötən il və cari ilin keçən dövrü ərzində öz üzərinə götürdüyü bütün öhdəlikləri yerinə yetirib. Neftin qiymətinin artmasına OPEC üstəgəl ölkələrinin qəbul etdiyi qərardan daha çox geopolitik məqamlar təsir edir. İranla Amerika Birləşmiş arasında olan gərginlik, Amerika Birləşmiş Ştatları prezidentinin Twitterdəki xüsusi mesajları neft bazarını təlatümdə saxlayır. O neftin qiymətlərinin aşağı düşməsinə mən deyərdim ki, imkan vermir. Baxmayaraq ki, Amerikada neftin hasilatı şis neft hasilatçıları tərəfindən kifayət qədər artıma gətirib çıxarıb. Artıq 10,58 milyon barel Amerika gündəlik neft hasilatına nail olub. Ancaq neftin qiyməti düşmür. Dünya birjalarına belə xəbər də daxil olur ki, may ayında İranın neft sənayesinə xarici şirkətlərin ayaq açmasının qarşısını alan sanksiyalar tətbiq edilə bilər. Bundan treyderlər narahatlıq keçirsə belə, neftin qiyməti əvvəlki proqnozlar səviyyəsində düşməyəcək. Eləcə də Azerlight markalı neft öz mövqeyini saxlaya biləcək. Aprelin əvvəlində Beynəlxalq Enerji Agentliyi neftin qiymətini 1 dollar artıraraq 62-dən 63-ə çatdırıb. Əgər ilin birinci yarısında qara qızıl yüksək qiymətlə özünü davam etdirsə və orta qiymət 69 dollar olaraq qalsa, ilin ikinci yarısında 65 dollara qədər düşə bilər ki, bu da Beynəlxalq Enerji Agentliyinin göstəricisindən daha yüksəkdir.